Rüza bəyin e, söylədiklərinin ardında ardınca mən söyləmək istəyirəm. Yəni Azərbaycan hakimiyyəti bacardığıca e, Şiə kimliyini siyətləşməyə izin verməməlidir. Bu insanları e, yəni bu daha hüquqi yollarla deyil, bir sıra sosial məsələlərlə mümkündür. Yəni e, doğrudur, İrana bağlı olan və ya hər hansı birisi e, partiya qurmaq və ya siyasi partiya qurmaq, bunlar daha çox Azərbaycanda ə, şiyəliyi siyasətləşdirməyə tərəfdir. Bunun üçün fərqli yollar mümkündür. Rıza bəyin söylədikləri yollarla yanaşı, eyni halda da ümumi rifahı gücləndirmək lazımdır ki, insanlar ixtisadən şiyəlik deyil, dinə olan bağlılıqları çaresizlikdən olmasın. Məsələn, tibb məsələsində və ya başqa sahələrdə, sağlamlıq sistemində təbii ki, bunlar düzəldikcə bu gediş daha da ə, azalacaq. Başqa bir məsələ, günəy azərbaycanlılar duyğu olaraq quzey azərbaycanlılarla ə, eynidirlər. Eyni anda eyni məsellərə sevinir, eyni məsellərə üzülürlər. Bu Qaraqabax məsələsində də görülürdü. O izdən biz siyasi coğrafiya olaraq da fərqli sistem olsa da mədəni və eyni halda mədəni coğrafiya olaraq eyni coğrafiyanın insanlarıdılar bunlar, eyni vətənin insanlarıdılar və bütün məsələlərdə bir-birlərinə dəstək olmaq, bir-birinə bir özlərinə bir məsuliyyət olaraq hiss etmələrində yarar var məncə.